Balakəndə koronavirus infeksiyasına yoluxmuş ər və arvadın karantin rejimi qaydalarını kobud şəkildə pozaraq yaşadıqları ünvanı tərk etdikləri barədə rayon polis şöbəsinə məlumat daxil olub. Rayonun Qullar kənd sakinləri İlqar Taralov və Rugiyə Taralovya COVID-19 virusuna yoluxduqları üçün evdə müalicə təyin edilib və sanitar karantin rejimi qaydalarına riayət etmələri tapşırılıb. Lakin onlar qaydalara biganə yanaşaraq yaşadıqları ünvanı tərk etməklə ətrafdakıların da sağlamlığı üçün təhlükə yaradıblar. Həmin şəxslərin rayonun gərəkli kənd ərazisində olduqları müəyyən olunub və həkimlərin də iştirakı ilə Balakən rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Onların barəsində Balakən rayon polis şöbəsində cinayət işi başlanılıb.